Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanın tanınmış polkovniki həbs olundu. Ən saylı hərbi hissənin komandiri polkovnik Həziyev Samir Mətləboğlu həbs olunub. Manset az bizim mediaya istinadən xəbər verir ki, bununla bağlı Azərbaycan Respublikası Hərbi Prokurorluğunun İstintaq İdarəsində aparılan cinayət işi üzrə qərar elan olunub. Belə ki, Samir Həziyev barəsində Cinayət Məcəlləsinin 341-2-3-cü maddəsinə əsasən Bakı Hərbi Məhkəməsinin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Qeyd edək ki, Samir Həziyev əlahiddə Ümumqoşun Ordusunun keçmiş komandanı General Polkovnik Kərəm Mustafayevin yaxın adamı hesab olunur.